Tamam. Diğer videoda qeyd etmişdim kater məsələləri haqqında. İndi suallara baxırıq. Motorlu qayıq 5 saat ərzində axına qarşı getdiyi yolu axın istiqamətində 3 saat qayıdır. Yəni gedir. Durğun sudakı motorlu qayığın sürəti 16 km/saat olduğunu bilərək çayın axma sürəti tam. A. Deməli axına qarşı sürətlər çıxılırdı. Yəni katerin sürətindən, motorlu qayığın sürətindən çayın sürətinə çıxılırdı. Zaman da bizə 5 verib, gedən yolu necə tapaq? T-ni, yəni 5-i vurmaq lazımdır sürətə. Sürət də katerin sürəti çıxılsın, çayın sürəti idi axına qarşı. Digər tərəfdən isə 3 saata gedir axın istiqamətində. Sürətlər nə olurdu? Toplanırdı. 3 nə idi? T sürətdəki V katerin üstünə V çayın sürətinə gəlirəm, toplanır. Çünki axın istiqamətində toplanır, axına qarşı çıxılır. Və bunlar bir-birinə bərabərdir. Niyə? Çünki getdiyi yolu deyir. Baxın, getdiyi yol. Həmin yolu yəni. Həmin yol getdiyisə, ikisi bir-birinə bərabərdir. Sonra deyir ki, ən axırın cümlədə, qayığın sürəti 16-dır. Yəni, qayıq, motorlu qayıq. Bu katerdən söhbət gedir də. 16 katerin sürəti bizə verib. Çayın sürətini necə tapaq? Sadə bir tənlik. 5-16-ya vurarıq 80. Çıxılsın 5 və çay bərabərdir. 3-16-ya vurarıq 48. Üstə gəlinsin 3 və çay. Və çayları bir tərəfə yıxsaq 8 və çay bərabərdir. 80-dən 48 çıxsaq 32. Və çay da bərabərdir. 32-ni 8-ə bölsək 4-ə. Nədir bu? Çayın sürəti. Bizə istəyir ki, çayın axma sürətini tapın, yəni B bəndi. Digər suala baxaq. Bu sualda isə sürətləri verib. Katerin çayın axını ilə sürət. Deməli, buna aid bir şey yazmışdıq. Axın ilə sürət. Katerin sürəti. Bir də axına qarşı sürət. Bir də qırağda yazmışdıq çayın sürəti. Bizə deyir ki, çayın axın ilə sürət 27-dir. Yəni, axın ilə sürət durduğu mövqədə 27 yazıram. Çayın axınına qarşı sürət 19 km/saatdir. Axına qarşı durduğu mövqədə də 19 qeyd edirəm. Bizə deyir, katerin sürətini tapın. A. Çayın sürəti x olsa, baxın, çayın sürəti x olsa. Biz demişdik ki, axın ilədən katerə gələndə çayın sürəti qədər azalır. X. Katerdən axına qarşı gedəndə çayın sürəti qədər azalır. Çıxılsın x. İndi burdan belə bir tənlik yaranır ki, 27-dən mən çıxsam x-i, bir də çıxsam x-i, alacam 19-u. Yəni, axına qarşı sürəti. Bu tənliyi necə elə eləyək? Sadə tənlik. Bir məhsul var. 2x bərabərdir, deməli, 8-ə. X də burdan bərabərdir, 4-də. 4 nəyə almış olduq? Baxaq diqqətən çayı. Çayı burada x demişdi ya. Çayın sürəti 4-dür. Bizə deyir, katerin sürətini tap. Katerin sürətini necə taparıq? Axın ilədən çayın sürətini çıxsa, katerin sürətini verər. Bax, burada 4 qoysam x-in yerinə. Deməli, katerin sürəti olacaq 27-dən, çıxacam 4-ü, 23. Yəni, C bəndi. Digər suala baxaq. Katerin çayın sürətləri verib. Deməli, sürətləri yenə verib. Axın ilə kater axına qarşı. Deməli, çayın axın ilə sürəti 19. Axın ilə sürəti 19 verib. Çayın axına qarşı sürəti 13. Axına qarşı sürəti 13 verib. Çayın sürətini bu dəfə soruşur. Çayın sürəti qırağda yazıram. X. Çayın sürəti X. X yazıram. Deməli, axın ilədən katerə gələndə çayın sürəti qədər azalır. Katerdən axına qarşı gedəndə çayın sürəti qədər azalır. Onda belə bir şey yaranır. Yenə 19 çıxılsın x, çıxılsın x bərabər olmalıdır 13-ə. X də burada həll edilsək, tapsaq, alınar. 19-dan nə çıxanda 13 edir? 6. 6-nı 2 yerə böləndə 3. Çayın sürəti nə idi? X. Onu da tapdıq. 3-dür. Cavab C bəndi. Digər suala baxaq. Katerin durğun sudakı sürətini bizə verib. Aha, yenə. Burada qeyd eləyək. Axın ilə kater axına qarşı.
KT'nin durgun sudaki sürati 18. Yani KT'nin süratini bize 18 verip diye burada qeyd edirəm. Çayın axma sürati 4. Onu da qıraqdan qeyd edirəm ki, çayın axma sürati 4 verib. Ora baxmadan, əgər axın ilədən bura çayın sürati qədər, yəni 4 qədər azalıbsa, axın ilə sürat nədir? Yəni 22 imiş ki, 4 azalıb 18. KT'nin süratindən axına qarşı çayın sürəti qədər, yəni 4 qədər azalıbsa, axına qarşı sürət nədir? 18-dən 4 çıxır. 14. Bu sürətləri biz tapdıq artıq. Sonra görək nədir? Çayın kater, çayın axın istiqamətində, çayın axın istiqamətində 5 saat hərəkət etmişsə, katerin getdiyi yolu tap. Axın istiqamətində deyir. Axın istiqamətində, yəni axın ilə. Yəni bu 22 bizim sürətdir. Bu sürəti 5 saatə gedirsə, gedilən yolu necə tapaq? Sürəti vuraq zamana, yəni 5-ə vursaq, belə deyək, aşağıdan yazaq. Bizdə axın ilə sürət 22-dir, zaman 5-dir, gedilən yolu tapmaq üçün zamanı sürətə vurmuruq, vururuq. Bu da eləyər 110. Yəni bəndi. Digər suala baxaq. Katerin, deməli sürətini yenə verib, yenə buradan qeyd eləyək. Axın ilə kater axına qarşı. Deyir katerin durğun sudakı 23-dür. Katerin sürəti yəni. Katerin sürətinin qaybağına yazırıq. 23. Çayın axma sürəti 3,5-dir. Əgər çayın axma sürətini buradan yazaq. Çayın axma sürəti 3,5-dir. Çayın axma sürətini verib, kateri verib. Necə taparım axın yəni? Buradan axın ilədən katerə düşəndə 3,5 azalıbsa, katerdən ora 3,5 çoxalacaq. Yəni 26 tam onda 5. İndi katerdən axına qarşı getdiyi də 3,5 azalırsa, axına qarşı sürət olacaq 19 tam onda 5. 19 tam onda 5. Bunları mən yenilədim. Deyir kater, çayın axınına qarşı 8 saat gedib. Katerin getdiyi yolu tapın. Axına qarşı sürət nədir? 19,5 tapmışam. Bunu 8 saat gedirsə, 8-ə vurub zamanı tapa bilərəm. Deməli, 19-15 bu katerin axına qarşı sürətidir. Zaman 8-dir. Getdiyi yolu necə tapım? Zamanı vururum sürətə. 19-15-i 8-ə vuranda eləyər. Deməli, 168 səhv edəmirəmsə. Səhv edəmirəmsə, 168 eləyər. Vuraq. 4 yadda 72. Yox, səhv elədim mən. 156 eləyər. 44 yadda 72, o da 4. Aha, 156. Yəni, cavab A bəndi. Digər suala baxaq. Digər sualda axına qarşı sürət. Aha, deməli, sürətləri verib axın ilə yenə yazaq. Gördüyün kimi, dostlar, göründüyüm kimi, sürətdə hamısı eyni tipdədir. Katerin sürəti, axına qarşı sürət. Bunları yazandan sonra bilinir. Çayın sürəti də qıraqdan. Çayın sürəti. Axına qarşı deyir, sürət 28-dir. Axına qarşı haradadır? Burada. 28 onun qarşısında yazıram. Çayın axma sürəti 4,5. Çayın sürətini verib bizə 4,5. Deməli, digərlərini tapmaq olar. Bura, deməli, azalıbsa 4,5. Olub, deməli, 32,5 katerin sürəti. Buradan bura yenə 4,5 azalıbsa, axın ilədən katerə. Onda 36,5 də axın ilə olub. 36,5 də axın ilə sürət olub. Deyir, katerin, çayın axın ilə sürətini tapın. Daha doğrusu 30, burada səhv yazdım. 32,5, 34,5, 37 eləyir. 37 axın ilə sürət olur. Aha, bunları müəyyən elədik. Bizə soruşur ki, katerin, çayın axın ilə sürətini tap. Axın ilə sürət nə idi? Qarşısında 37. Cavab nədir? D bəndi. Yəni, axın ilədən katerə düşəndə çayın sürətləri azaldığı üçün katerin sürəti 32,5, 34,5, 37. Digər sual. Bir teplaxod 7 saat ərzində axına qarşı getdiyi yol 5 saat ərzində axın istiqamətinə getdiyi yoldan 8 km çoxdur. Durğun suda teplaxodun sürətini bizə verib 40. Yəni 7 saat bu gedir. Axına qarşı, yəni katerin sürətindən çıxıram çayın sürətini. Bir də 5 saat gedir.
axın ilə, axın istiqamətində, katerin sürətinin üstünə gəlirəm çayın sürətini. Bunlar arasında axına qarşı getdi yol 5 saniyədə, axın istiqamətində getdi yoldan 8 kilometr çoxdur. Yəni ki, axın istiqaməti, axına qarşı getdi yol axın istiqamətindən çoxdur. Deməli, axın ilə istiqamətin üstündə 8 gəlmək lazımdır ki, gəlib çatsın axına qarşı sürətə. Aha, getdiyi yola da alırsın. Deməli, durğun suda teplokonun sürətimizdə 40 veribsə, bu katerin sürəti də verib bizə buranı 40. Katerin sürəti. Katerin sürəti verib bizə 40. Bu da sadə tənli yarandı. V çayı tapmalıdır. Vuraq açaq. 280 çıxılsın 7 V çay. Bərabərdir. 200 üstə gəlsin 5 V çay. Bir də burada üstə gəl 8 var. Üstə gəl 8. Deməli, 7 V çayı sağ tərəfə getirsək, 12 V çay bərabərdir. 200, deməli, buradan 200 çıxsaq, 80, 80-dən də 8 çıxsaq, eləyəcək, deməli, 72. V çay nəyə bərabərdir? V çay bərabərdir. 72-dən 12 bölünün 6, yəni çayın sürəti. Bizdən deyir, çayın axma sürətini tapın. Düzgün cavab A bəndir. Digər suala baxaq. Deyir, iki məntiqə arasında, baxın, burada dostlar, şifahi həll yolu var. Bax, iki məntiqə arasında sal, bir də kater yola düşür. Məntiqə arasındakı məsafəni bizə 168 verib. Məsafəni verib. S-i verib 168. Katerin durğun sürətik sürətini verib 14. Yəni, V-ni verib bizə katerin sürətini 14. Biz də dostlar, sal gördük. Sal burada... Belə deyək də, lori deyəcək. İxtisara düşəcək. Sal bu katerin sadəcə, belə deyək də, heç bir köməkliyi olmur da. Yəni, katerin öz sürəti qalır. Belə yatı saxlayın. Sal gördünüz məsələdə. Onu belə xət çəkin üstündən lazım deyil demək olar. Deməli, dostlar, S var, K var. Nəyə tapmalıdır? Neçə saatdan sonra deyirdi, T-ni. Necə tapaq? S-i V-yə böləkdə. Yəni, 168-i bölək 14-də. O da eləyər, deməli, 12. O da eləyər, dostlar, 12. Yəni, cəbəndi. Deməli, bu suallarda, bax, belə bir tip sual gördünüz. Qarşı qədər, salla kater yola düşdü, nə bilim, məsafə bu qədərdir, sürət bu qədərdir. Birbaşa bu 168-i götürün, bölün bu 14-də yazın cavaba. Və səlam. Digər sual. Aha, deməli... Çay axını istiqamətində 3 saat bu qədər yol gedib. Deməli, axın ilə sürət nədir? Axın ilə sürət tapmaq üçün. Burada da katerin sürəti olsun. Burada da axına qarşı. Deməli, çay axın istiqamətində, yəni axın ilə 3 saatda 75 kilometr yol gedib. Görək, bunun sürəti nədir axın istiqamətində? Yəni, axın ilə sürət necə taparıq? Gedilən yolu bölərik. Zamanı 75-i 3-ə bölərik. 75-i 3-ə bölərik. Alarıq bunun sürətini 25 axını ilə. 2 saatda göldə. Dostlar, burada da sal kimi gölün mənası yoxdur. Yəni, kater öz sürətinə gedib 2 saat göldə. Sonra katerin çayın axınına qarşı sürətinin 17 olduğu çayın axınına qarşı 17-dirsə, çayın axınına qarşı sürət artıdır burada. Bura 17-ni qeyd eləyərəm. 17. Deyir ki, göldə neçə kilometr yol gedib? Çaylə bir katerin sürətini tapaq, sonra katerin sürətini tapaq, sonra göldən neçə kilometr yol gedib onu taparıq. Katerin sürətini necə tapaq? Axın ilədən katerə çayın sürəti x qədər azalır, katerdən axına qarşı x qədər azalır, əgər çayın sürəti x qəbul etmişsə. Deməli, belə çıxır ki, 25-dən çıxıb x-i, bir dənə çıxıb x-i, gəlib düşüb, axına qarşı sürət neçədir? 17-yə. Bu da sadə tənliyidir, buradan x-i tapmaq üçün. Deməli, 25-dən nə çıxanda 17 edir? 8, 2 yeri böləndə edir 4. Yəni, çayın axma sürəti 4. Onda axına qarşı sürət nədir? Axın ilə 25-dirsə, 25-dən 4-ü çıxaram, katerin sürəti 21. Katerin sürəti 21-dirsə, bu, göldə öz sürətinə gedir. Göldə öz sürətinə gedirsə, 2 saat yol gedibsə,
21'i sürəti zamana vursam, gedilən yol 42 almış olaram. Bizdə nə soruşur? Göldə nə qədər gedib? Yəni 42 cəbəndir. Digər suala dostlar baxaq. Katerin axına görsün toxdur. Aha. Deməli 72-ci sualda etibar etməlmişdim. Atom durğun sudakı sürəti. Aha. Mən sürətləri qeyd eləyək. Axın ilə katerin sürəti, axına qarşı sürət. Deyir ki, katerin durğun sudakı sürəti çayın axma sürətindən 5 dəfə çoxdur. Çayın axma sürəti də burada qeyd eləyək. Çayın sürəti x olsa dostlar, x. Çayın axma sürətindən 5 dəfə çoxdursa katerin sürəti. Bu katerin sürəti nə olar? 5 vur x, yəni 5x. İndi, əgər bu axın ilə sürət x qədər, çayın sürəti qədər azalıbsa bura nə olar? 6x imiş ki, 5x olub. Katerin sürəti çayın sürəti qədər azalıb aşağı düşübsə, yəni axına qarşı düşübsə, axına qarşı nə olar? 5x-dən x çıxıb 4x. Bunları da müəyyən elədik. Sonra deyir ki, çay axını istiqamətində 3 saat, axına qarşı 4 saat hərəkətləri ümumilikdə 170 kilometr yol gedib. Deməli, axın istiqamətində axın ilə gedəndə 3 saat gedibsə, sürəti bilirəm ki, axın 6x-dir. 6x vurulsun 3, üstə gəlinsin. Çünki ümumi yol gedir. Axına qarşı sürəti mən tapmışam 4x-dir və 4 saat yol gedib. Onda 4x sürət vurulsun 4 saat zamana. Ümumilikdə bunlar gedilən yol 170 kilometr olub. 170 kilometr olub. Bunu həll edəsək, deməli 18 buradır, 16 buradır. 18, 30, 4x bərabərdir 170. Oradan da x-i tapsaq eləyər 5. 20, 2, 15. X aldıq 5. X nə idi? Çayın sürəti. Bizdə nə deyir? Katerin durğun sudakı sürətini tap. Çayın yox. Çayın sürəti x 5-dirsə, katerin sürəti nə idi? 5x. Ondan 5 dəfə çox. Bu da yəni olacaq 25. Katerin durğun sudakı sürəti 25. D variant. Bu qədər dostlar. Deməli bir də xatırladım. Suallar Etibar Lətfi müəllimin məsələlər bir kitabından idi. Ümid edirəm ki, kater bölməsində nəsə olsa başa sala bildim. Dostlar, videonu paylaşmağı unutmayın. Like o qədər də yəni önəmli deyil. Dostlarınızla paylaşın, bəlkə ki, məsələ faydalı oldu. Bu qədər.